Salam kanalımızın dəyərli izləyiciləri, bu gün yeni bir mənzillə sizlərin qarşısındayım. Mənzilimiz yerləşir Yeni Yasamalda, Məhəmməd Xiyabani küçəsində. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində qaz suşuq təminatı olan belə bir gözəl mənzili sizlərə çəkib təqdim edirəm. Mənzilimiz 127 kvadrat metrdən ibarətdir, qanunu 3 otaqdır. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, bura bizim mənzilimizin qonaq otağıdır. Buyurub baxa bilərsiniz qonaq otağımıza. Qonaq otağımız adısa 24-25 kvadrat metrdən ibarətdir, polu parkettir. Mənzilimiz, ilk öncədən deyim ki, mənzilimiz əşyasız satılır. Yəni, belə sökülməyən əşyalardan başqa yerdə qalan, aparılacaq nə varsa hamısı götürüləcəkdir. Mənzilimizin qiymətini axırda, videomuz axıra qədər izləyin. Yəni, axırda mənzilin qiymətini sizlərə təqdim eləyəcəm. Dediyim kimi, bura bizim qonaq otağımızdır. Polumuz parketdir, istilik sistemimiz kombidir. Dəyərli izləyicilərimiz, mənzil binada 2 dənə sürətli lifti yeraltı dayanacağı ətrafı zəngin infrastruktura malik olan bir ərazidə yerləşir. Bura gördüyünüz kimi bizim əsas giriş qapı hissəmizi, əsas giriş qapı hissəsindən bu şəkildə daxil oluruq. Mətbəq otağı, buradan irəliyirəm, üzbəyüz burada uşaq yataq otağı və qonaq otağından ibarətdir. Mən elə ilk öncədən bir-bir buradan sanitar qovşağından başlayıram. Gördüyünüz kimi bura bizim sanitar qovşağımız, hamam otağımızdır ki, çox geniş ölçüyə malik bizim hamam otağımız var. Buyurub baxa bilərsiniz. Mənzilimizdə demək, hər bir şey yüksək səviyyədə təmir olunub. Yəni, satmaqda məqsəd ondan ibarətdir ki, başqa həyət evi almaq üçün mənzili satışa çıxarmır. Mənzil çox gözəl zövqlə təmir olunub. Təmir zaman bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Bura isə bizdə dəyərli izləyicilərimiz sanuzelimizdir, sanitar qovşağı, hamam, bura bizdə tualetdir. Gördüyünüz kimi burada da bütün aksesuarlar tam şəkildə yerləşdirilib hazır vəziyyətə gətirilmişdir. Bura isə bizdə valideyn yataq otağıdır. Valideyn yataq otağı da çox geniş ölçüyə malik bizim valideyn yataq otağımız var. Burada da çılçıraqlar, spotları, hər bir şey yüksək səviyyədə yəni yerləşdirilmişdir. Dediyim kimi mənzilimiz əşyasız təqdim olunur. Polumuz parkettir. Buyurub baxa bilərsiniz. Mənzilimizdə qalacaq əşya. Bu Stroni mebeldir. Və burada kuxuna mebelidir. Və bura kuxuna mebeldir. Burada mətbəq otağımızdır. Gördüyünüz kimi mətbəq otağı da çox geniş ölçüyə malik. Bizim mətbəq otağımız var. Burada da spotlar, çılçıraqları. Demək, buradan mətbəq otağından birbaşa eyvana çıxışımız mövcuddur. Eyvanımız da sizlərə çəkib təqdim edirəm. Dəyərli izləyicilərimiz qabağını kəsəcək. Heç bir maniyə yoxdur. Buyurub baxa bilərsiniz. Əsas yolumuz 50 metr, 10 metr indədir, belə deyək. Burada gördüyünüz kimi, belə qəşək mətbəx mebeli yığılmışdır. Yəni, mənzildə təmirdən sonra az bir müddət yaşayış olub. İndi isə başqa bir mənzilə köçmə şərtindən bu mənzili satırlar. Bura isə ikinci bizdə uşaq yataq otağıdır. Uşaq yataq otağından da birbaşa eyvana çıxışımız mövcuddur. İki eyvanımız var, ikisi də bağlanıb. Yəni, şöbəklə bağlanıb, bağlı balkonlardan ibarətdir. Gördüyünüz kimi, bəyək sizə çəkib təqdim elədim buranı da. Burada bizim mənzilimizin qonaq otağından ibarətdir. Mən umumi məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Məhəmməd Xiyabani küçəsində, 17 mərtəbəli binanın 14-cü mərtəbəsində qaz suşuq təminatı daimi, sənəd çıxarış qubça olan belə bir mənzili satışa çıxır. Mənzilimizdə 2 sürətli lift, yeraltı dayanacaq alış-veriş mərkəzinə, yəni Şərif Sadiyə buradan belə baxanda bir 300 addım məsafədə yerləşir. Əgər nəyəsə bir sualınız, mənzilə aid bir sualınız yaranarsa, ekranda gördüyünüz nömrələrə buyurun müraciət edə bilərsiniz.